Ağyazı Vadisindeyik. Bura 2018-ci ilə qədər hər yan çöl biyaban idi. Həyata keçirilən layihələr nəticəsində əyri çaydan bura su xətti çəkildi. Pivot və damcılama üsulu ilə meyvə bağları salındı. Həmçinin taxıl əkildi, qarğıdalı becərildi. Beləcə Azərbaycanın ilk aqrar parkı fəaliyyətə başladı. Göz baxdıqca uzanan meyvə bağları, ucu bucağı olmayan əkin sahələri. Qax şəhərindən 30 kilometr aralıda, Ağyazı çölündə yaradılan aqroparkda qızğın iş gedir. Uzun müddət davam edən yağmurlu havadan sonra günəşin çıxması işçilərdə də fəallığı artırıb. Bir tərəfdə taxıl biçilir, digər tərəfdə isə qarğıdalı sahələrində suvarma aparılır. Eyni zamanda yay şumu həyata keçirilir. Aqroparkımızın ərazisində 1200 olmaqla 200 hektar arpa, 1000 hektar buğda əkirik hər il. Hazırda sahədə gördüyünüz kimi taxıl biçini gedir, davam eləyir. Bugün hələ ki taxıl biçini yekunlaşdırmamışıq, amma gündəlik taxıl biçinini suvarılan ərazilərdən 65-70 sentner buğda biçirik. Aqroparkın digər bir hissəsi aqroturizm üçün nəzərdə tutulub. Yerli və xarici turistlərin buranı rahat gəzməsi üçün xüsusi nəqliyyat vasitələri istifadəyə veriləcək. Bundan sonra meyvələrin saxlanılması üçün soyuducu anbarlar alınacaq və aqroparkda ilk dəfə meyvələrin çeşidlənməsi həyata keçiriləcək. Hazırda dayandığımız ərazi aqroparkımızda 795 hektar əkilmiş meyvə bağının 50 hektar olan hissəsidir. Bunun əkilməsindən məqsəd kənardan gələn qonaqların imkanları 795 hektarı gəzə bilmək üçün imkanı olmayanlara burada bütün növ meyvələri göstərməkdir. Məlumat üçün sizə deyim ki, burada əkilmiş meyvələr xarici ölkələrdən, İspaniyadan, Türkiyədən, Fransadan gətirilmişdir. Bir sözlə, Ağyazı yaylasında salınan bu təsərrüfatlar ölkəmizdə ərzaq təhlükəsizliyinin daha da möhkəmlənməsinə, idxaldan asılılığın səviyyəsinin azalmasına, ixrac potensialının artırılmasına hesablanıb. Toğrul Məmmədov, Rasim İslamov, Bəxtiyar Atayev, ITV Xəbər, Qax.